Şair, daha yaman işim düşüb ay şair. Bir dənə şeir denən, elə şeir desə həm ağlasın, həm güldürsün. Aşkdan olmadın yaradan olsun. Elə. Bəli. Deyir düzəldən Allahdır, sökən bəndədir. Yalandan axsayan, çökən bəndədir. Doğu iblisləri tökən bəndədir, əlif dırnağını alı dünyanın. Öpüb sərvətini yalayan bizik, tapanda quduruq dalayan bizik. Cəhənnəm ocağını qalayan bizik, qaynayır qazanda yalı dünyanın. Xəstliyi satdılar sağın içində, üzdülər qızılın yağın içində. Tükülüb gedəndə ağın içində görünmür gözünə malı dünyanın. Üstümə tökülüb palçığı tozu, uzaqdan seçmirəm sarıyı bozu. İçindən qurd yeyir almayı qozu, iləni tökülür kalı dünyanın. Ucalsa zirvədən endir insanı, yorulsa çiyninə mindir insanı. Rəbb bir sual ver dindir insanı, gör nələr göstərəcək lalı dünyanı. Belədir həyat. Çox neyniyək? sağ ol ay şair. Allah Deyir sağ həyat ol. yollarını get yavaş-yavaş, çalış ayağınıza dəyməsin bir daş. 5 günlük dünya da gözəl qardaş, mənbəsiz bulaqdır soğulacaq bir gün. Tutmayın dörd əlli fani dünyadan. Nə ruhunuz sağalmaz, nə Süleymanınız. Qoruya bilməsək bir quru canımız, ellər matəmimizə yığılacaq bir gün. Yusifəm, xoş sözüm, xoş niyyətim var. Deməyə, yazmağa nəsihətim var. Əhli bir insanla pis niyyətim var, qananlar qanmayana danışacaq bir gün. Çox sağ olun əzizlərim. Sən sağ ol ay şair, var olasan. Allah amanında. Getdik. Hər zaman xoş günündə. İnşallah ilə belə xoş günlərə yığılarıq. İnşallah. Amin.